Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. İndi mənzillə tanış edəcəm sizi. Mənzilimiz 6 metr binada yerləşir. Ümumi sahəsi 43 kvadrat metrdir. Mənzillə tanış edirəm sizi. Girərkən belə bir dəhliz var. Yer istiponantatçı olunub. Mənim üçün sanitar qovşağı istiponantatçı olunub. Gördüyünüz kimi sanitar qovşağı olduqca kifayət qədər böyüdür. Keçərkən dəhlizdən belə bir yatak otağımız var. Gördüyünüz kimi şkafın yeridir. Şkaftın nəzərdə tutulur. Sizcə radiatorlar qoşulub. Mənzilimizin zalıdır. Təmirdə keyfiyyətli materiallardan istifadə olunub və çox zövqlü təmin olunub. Yəni, açıq aboylardan, açıq rənglərdən çox istifadə olunub. Görürüz ki, sizcə radiatorları quraşdırılıb. Bu mənzilimizin mətbəxidir. Mətbəx də olduqca kifayət qədər genişdir və xatırladım ki, mətbəxdə tiyatrı oldu. Stip olunan təhsis olunmuşdur. Mənzilimizin çox gözəl panoraması var, yəni heç bir binaya baxmır. Gördüyünüz sağ yoldur, yəni astanovka orada yerləşir. Yola olduqca yaxındır. Çox gözəl mənzərəsi var. Rəhmətli kanal izləyicilərimiz, abunə olmağı unutmayın.